ATV və Soy Production'ın birgə layihəsi. Baxdıqca baxılan kanalda ATV və Soy Production'ın təqdimatında axşamın oyunu başlayır. Korkor. Bir dən ciddidir. Kitara. Tamamilə doğrudur. Azərbaycandan qırağa, düş aşağı, özüm oynayıram. Azər axşam yenə ulduzları başına topladı. Uşaqlıqda belə sürürük. Getdi! Dəvətimizi qəbul edən iştirakçılarımızla tanış olaq. Aktrisa və dublyaj ustası, əməkdar artist Hüsniyyə Mürvətova, komik serialların qəhrəmanı, aktyor Elməddin Cəfərov, komandasını qalib etməkdə iddialı olan aparıcı Müğənni Nurkan, bir çox layihələrə imza atan rejissor, senarist Orxan Mərdan, Müğənni Nurkanın ömür gün yoldaşı, aparıcı Müğənni Lalə, oyuna çox həvəslə qatılan gənc istedad Kəbir Kərimov, komandanın kapitanı Neftçaladan bizə qonaq gələn Pərvanə Qafarova, rəqib komandanın kapitanı fotomüxbir Ruslan Əsədov. Artıq iştirakçılarımız oyuna hazırdılar. Axşamın oyunu Azər Axşamla başladı. Axşamınız xeyir olsun, dəyərli dostlar, dəyərli ATV sevərlər. Soy şirkəti və ATV-nin birgə layihəsi olan Axşamın oyununda mən Azər Axşam sizi salamlayıram. Beləliklə, dəyərli dostlarımız, hər birinizi bir daha salamlayıram. Möhtəşəm auditoriyamızı salamlayıram, xoş gördük. DJ Amalov alqışlayırıq, gürültü alqışlarla və əlbəttə ki, indi yarışmamız başlayacaq. Bugün əslində yarışacaq çox dəyərli insanlar var və bütün həyatı ilə başdan ayağa yarışma olan insanlar da var bunların içərisində. Və komandalar artıq hazır şəkildə əyləşib. Artıq tərlərini silməyə başlayıblar. Çünki verilişləri izləyib, bilirlər ki, burada onları nələr gözləyir. Komandalar, iki komandamız var. Öncə söyləyim ki, hər komandanın bir kapitan olacaq. Onlar başda əyləşiblər. Və bildiyiniz kimi, bu verilişin həm də humanitar məqsədləri var. O da ondan ibarətdir ki, bu veriliş başlayandan dekabr ayının 31-nə qədər burada toplanan məbləq hər hansı bir uşaq evində yenilin keçirilməsində, dünya Azərbaycanlarının həmrəli gününü qeyd edilməsində sərf olunacaq. Siz də bu hərəkatda olduğunuz üçün alqışlayırıq sizi, təşəkkürümüzü bildirik. Çox sağ olun, minnətdarıq. Və indi isə komandalar özlərinə artıq bir şərti ad fikirləşdirirlər. Qara. Qara. Göz. Beləliklə, göz komandası və qara komandası. Bugün auditoriyada bizim Türkiyədən gələn bir xanım qonağımız var. Xoş gəlib, səfa gətirib. Mən o xanımı göstərim, sizə xahiş edirəm. Xoş gəldiniz. Adınız nə? Cəmilə xanım, xoş gəlib, səfa gətirib. Türkiyədən məhz bu verilişə gəlib. Qonaq çox sağ olsun, minnətdar. Birinci tur başlasın! Beləliklə, çox maraqlı bir turla başlayırıq. Mənim çox sevdiyim turdur. Üzünü görək və ya kinodakı. Yəni, bu elə bir oyundur ki, bunu bağda yığışanda, hər hansı bir piknikdən sonra özünüz də oynaya bilərsiniz. Necə ki, indi bizim qonaqlarımız oynayacaqlar. Başlayaq. Təşəkkürlər, beləliklə. DJ Amalova təşəkkürlər. Birinci yarışmamız başlayır. Üzünü görək və ya kinodakı, anladıram bunu sizə həmən qulaq asırıq. Kinodan fragment göstərilir. Həmin oyunçuların üzü, aktyorların üzü bağlanıb. O, hər komandadan bir nəfər burada dayanır. Kim birinci tanıdı o filmi, düyməni basır və cavab verir. Doğru cavab versə, komandasına bir xal yazılır. Doğru cavab verməsə, yerdən demək yoxdur. Digər iştirakçıya imkan veririk. Heç biri də tapmasa, əyləşir, obsa cütlüyü gəlir, başqa bir film qoyulur. Hazırıq mı? Bəli. Diqqət, biz yarışmamıza başlayıq və birinci olaraq bu yarışa mən istəyirəm elə kapitanlardan başlayaq. Gəlsin kapitanlarımız.
Burada vacib amil odur ki, diqqətiniz ekranda olsun. Niyə? O filmdən parça həmən orada çıxdığı zaman ki, vaxt itirməyəsiniz, düyməni tez basaq. Aydındır hər şey? Aydındır. Beləliklə, diqqət, biz başladıq. Buyur Ruslan qardaşımız, cavab. Ulduz. Ulduz filmi. Əgər doğrudursa, gülü götürəcəklər. Mütləq. Onu göstər. Bəli, tamamilə doğrudur. Nurkan gəlsin. Kəbir qardaşım, gəlin bura, xahiş edirəm. Diqqət, kim tez basın düyməni? Aha, birinci Kəbir qardaşımız basın bu düyməni və desin görək bu... Adını bilmirəm. Yox, adını bilmirsən. Bildim, nədir bu? Yəni, musiqisini oxudum da çox. Yox, musiqisini oxudun. Filmin adı. Biz bilirik, ya. Biz de bilirik. Yox, ben biliyorum. Kafkas Kepleniz. Kafkas Kepleniz, bravo. Tamamilə doğrudur. Və indi isə dərhal Elməddin. Elməddin gəlsin bura. Və Lalə gəlsin. Bəli, indi isə... Diqqət monitora. Diqqət monitora. Davam edirik. Kim bastı düyməni biri? Lalə, buyur. Lalə bastı biri. Sakin. Lalə, tez həmən cavab ver. Lalə, olmaz. Bəxtiyar. Bəxtiyar, çox gözəl, çox gözəl, çox gözəl. Deməli, görə gülləri götürürlər. Bir dəqiqə. Götürmədilər gülləri. Elmətin. İsmail. Kuran adı. Dayan, sakin. Kuran adı. Yoktu. Sakin. 5 saniye, bir. İsmail, Öge Yana. Bəli, Öge Yana tamamilə doğrudur. İndi sen üstüne gel, tez. Dikkat ekrana. Öge Yana, biz ikimizde. Sakin. Bu nədir? Nə, əcəb yerdə axşamladı. Doğru. Mən bildim. Stop deyirik, heç biri tapmadı. Bizə maraqlıdır, gülü götürək, görək bu hansı filmləndir. Mən də bilmədim heç. Mən bildim. Ay. Maska filmi. Əyləşin, Jim Carrey. Beləliklə, davam edirik. Gəlin. Tez, davam edirik. Hadi. Beləliklə, diqqət ekrana. Ruslan birinciydi. Sakin, Ruslan de. Sakin. Düyməni bas, fikirləşmək olmaz. 3 saniyə, 1, 2, 3. Bilmədi Ruslan. Tərvanə de. Günəş. Sakin. Stop, heç biri bilmədi, gülləri götürək. Bəli, gün keçdi. Buyursun Nurkan və Kəbir gəlsinlər. Diqqət ekrana. Düyməni basacaq bilər. Stop! Düymə basıldı, Nurkan buyursun. Nurkan desin. Şurik. Hani Şurik nədir? Tamam da. Şurik. Filmin adı nədir? Filmin adı... Bir dakika. Aha. 5'e kadar sen ben... 5 dakika yok. 3 saniye. 1. 2. Abi 4 oğlu. 5 saniye. 3. Stop. Brlantruka. Brlantruka. Gəlin, bitti, əyləşin, bəli, əyləşin. Davam edirik. Gəl, Elməddin, ümidlərimiz sənədir. Lalə, gəl, tez. Diqqət! Diqqət ekrana! Əlim dəydi. Əlim dəydi, üzr istəyirəm buna mən. Buyur. Tapançarı qıza diriyir, təpən qatar. Bir, iki, üç. Lalə. Buyur. Bir. Fransız filmidir, ama filmin adını bilmirəm, yox. Öndəmiyor. Üç. Bilmədilər, gülü götürək. Mən də bilmədim. Görün. Lyon. Geçdi, Hüsniyə gəlsin və Orxan gəl. Diqqət ekrana. Diqqət ekrana. Bastı üstünə. Buyur. Sakin. Bizim küçə. Bizim küçə. O deyil. Səndir. Bir canım şəhərində. Görək günləri götürülür. Bəli, tamamilə doğrudur. Bir canım şəhərində. Siliniz Kemal çıxı. Və sonuncu şansımız. Hər komanda ən güclü bildiyini göndərsin. Yox, mən getirəm. Şimdi tapam. Şimdi mi? Elməddin, Kəbir, gəlin.
ən güclü nəvəsi tapaq. Beləliklə... Bir şuna bas. Bilən basın düyməni. Bas buna, təhsil edin. Mən bilirəm bu hansı kinodur. Mən də bilirəm. Hansıdır? Sakit. Tək. Heç bir düyməni basmır 5 saniyə. 1, 2, 2, 3, 4, stop! Birinci bu bastı. Buyur, kəbir. Bir, iki, üç. Elmətin, buyur. Şeydir, Bəxtiyar filmindən. Bəxtiyar filmi. Baxaq, gülləri götürürlər. Bəli! Tamamilə doğrudur. Davam edirik. Alqışlar ürəkdən. Beləliklə, birinci turda hesab belədir ki, Qara və Göz komandası. Göz komandası 3 xal, Qara komanda 2 xal qazanıb. Göz komandası irəlidədir. Bu birinci turdur, ruhdan düşmürük. Hələ ikinci tur, üçüncü var, dördüncü var. İndi isə ikinci tur. Bəli, dəyərli dostlar, ikinci turdayıq. Bəli, hal-hazırda biz bu komandanın həm də rəssamlıq qabiliyyətini yoxlayacaq. Komandalar, bir-bir yarışacaq yenə. Hər kəs iki dəfə yarışacaq. Hər tapılan doğru cavab iki xal komandaya gətirəcək. Başlayırıq bu dəfə Orxanla. Orxan gəlsin bura. Axırda pulu uşaqlar evinə verəsiniz. Orxan! Deməli, diqqətlə qulaq asırıq. Mən sizə kağızda sözləri göstərəcəm. Kağızda sözləri göstərəcəm. Siz sözü oxuyub, onu rəsimlə komandanıza başa salacaqsınız. Çəkib bitirdikdən sonra cavab verəcəksiniz. Düşünməyə ən uzağı 10 saniyə vaxtınız var. Buyur! Hansınla? Birinci də göstərdim. Şəkilini çəkir. Gözdə. Cavab? Adam. Adam. Çox təəssüf, cavab doğru deyil. Cavab doğru deyil. Biz sadece deyil. Təşəkkürlər, Orxan əyləşsin. Yumruyu almışam. Yox, bir dəqiqə. Papaq. Papaq idi, amma səhv bir çəkim. Əslində, Orxan səhv çəkmişdi. Yazıq kurqa da aldı ki, başa düşəsin. Beləliklə, indi gəlsin. İsniyə gəl. Buyur. İsniyə. Çək. Həsinə nə qarsan, yaxşıda. Aha. Mişka. Aha, Mişka. Ayı. Ayı, tamamilə doğrudur. Bravo. Əyləşdik. Bravo. Əyləşdik, davam edirik. Gəlsin bu yarışa Lalə. Yaxşı, Lalə gəlsin. Diqqət, hazırıq, diqqətli olun. Buyur, çək. Tələsmə, Lalə, tələsmə. Hələ vaxtımız var, 10 saniyə biz ayıq. Ox, yay. Ox, tamamilə doğrudur, əyləşirik. Əyləşdik, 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 davam edirik. Elmətdin. Hazırsan, Elmətdin. Elə, davam edirik, buyur. Getdik. Geçəncək. Kapı. Kapı. Sakit, sakit, sakit. Ayla çeşmi bakıyor. Çek ahıra kadar. Çek ahıra kadar kutar. Bir dakika. İki gözü var. Dolap. Kaladelik. Buzdolabı. Bu buzdolabı. Dolapta dolap. Soyducu. Soyducu. Adını düzdeyin. Soyducu. Buzdolabı. Yok, çeki bitirenden sonra 10 saniyede vakları var. Unutma. Soyducu. Tatlı. Devam edelim. Devam edelim. Devam edelim. Eyleşin siz. Yok. Kebir gel. Bitirəndən sonra əlavə olsun. Üzüm var cavab. Üzüm, cavab var. Tamamilə doğru. Cavab var. Gəl, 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 gəl. Davam edirik. Gəl bura. Nurkan, gəl bura. Sən buradasan da qabaq. Buradan çəkirik. Oradan bərdi çək. Nurkan, qəşən çək. Çəkirik, diqqət. Çəkəmiyəm. Qəşən çək. Çəkəmiyəm. Biraz qəşən. Çəkəmiyəm. Sən belə yapamayacaq. Qəşəni çəkəlmə. Çək görək. Əsas o tapsınlar. İki. Çəkirik, çəkirik. Necə sizə elə də çək.
Sərbəstsiniz. Bu nə ya? Sərbəstlik. Nə çəkirsən, mən də baxıram. Səbirli olun, səbirli olun. Biraz cəld ol. Biraz cəld ol. Bunu muzeyə yerləşdirməyəcək, cəld ol. Bunu muzeyə qoy. Sakit dur, sakit dur. Aha, pərvanə yerini dəyişdi. Məsləhətləşmə gedir orada. İki dovşan. Yox. Canavar. İki. Bir yemot. Yox. Kenguru. Yox. Yox, kenguru elə olur. Çəkib qutarandan sonra 10 saniyə vaxtınız var. Qoy çəksin. Sözdün ondan. Əlbəttə elə də. Xeyr, elə deyil. Elə deyil. Yox, deyə bilər, deyə bilər. Düzdür. Qulaq as, bütün heyvanlar. İnək. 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 Tamamilə doğrudur. İnək. Tamamilə doğrudur. İnək. Davam edirik. Gəl, Ruslan. Buyur. Biz onları saymırıq. Dayan. İki inək nə? Yo, yo. Kim bu sualı? Bizim üçün. Bir dəqiqə dayanın. Aha. Tələsməyə vaxtım var. Ha, fotoqraf. Akvaryum. Tez, tez, tez. Yaradıcı. Tez. Yüngül çək də bil, elə çək. Ay, nə arzuz akvaryum? Bu nə ya? Siperiyyə təsadüfən düşmüş. Mişar. Mişar, tamamilə doğrudur. Hadi, hadi, görelim. Davam edirik. Hadi. İndi isə pervane. Dur orada, elə düz dayan. Hadi, pervane. Burada keç. Burada keç. Aha. Sən də iki yaz, üç yaz. Üç yaz, üç. Baxın. Üç yaz. Sakit. Aha, bir. Yo, yo, geçelim et. Ancaq çək. Bu nədir? Dayan, bu nədir? Bu nədir? Sən də çəkirsən pervane orada. Əladır, əladır. Qoy, başa düşməsinlər. Allah aşkına. Çək, çək, çək. Ya, ya, çək, qutar. Danışma yoxdur. Danışma, sən çəkili çək. Danışma. Şəkili çək. Tələsmə, 10 saniyə var. Çəkil, sakit dur. Şəkili çək. Pərvanə, qəşəng çək. Şəkil çək, Pərvanə. Danışmırıq. İzahat vermə. Allah. İzahat vermə. Pərvanə, çək. Sən ona fikir vermə. 5 saniyən qalıb. Çək, qutar. 1. Pərvanə, tez ol. 2. 2. 3. 3. 5. 4. 4. 5. 5. Stop. 1 ağac. Stop. Stop, de, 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 de. Bir cavab. Ağac yox. Sakit, bir cavab. Ona qarar. Sakit. Bir də sigir. Yox, çox təəssüf əyləş. 10 saniyə, 10 saniyə. Tonga. Tonqal nədir? Bax, elə belə. Tonqal düzəldirdi Pərvanə, amma alınmadı tonqalı. Eyb yox. Və nəhayət, hər kəsə bir şans veririk. Komandadan kim gəlir son şansa? Mən, buradan. Ruslan buradan. Mən özümə. Nurkan da oradan gələcək. Hazırsan? Buyur. İndirimə keçdiniz də, gedin. Getdik. Bir. Görürsünüz. İki. Üç. Demirik. Dörd. Demirik. Hazır mı? Beş. Altı. Yeddi. Stop. Raket. Raket tamamilə doğrudur. İndi isə Nurkan gəlir bura. Sən öpüş oxşuydu, ya. Raket. Bir şey səndir, görmədim. Eyni qayda Nurkana da aiddir. Hazır, diqqət. Nurkan, buradan dur. Üç ağac. Bax, getdi. Bir. İki. Bir saniyə, bir saniyə də. Üç. Dörd. Beş. Baxıram da. Demir ya. Altı. Diyan bir dəqiqə də. Yeddi. Bir saniyədə səkkiz. Stop. Stop, stop. Akvaryum. Teşekkürler. Akvaryum. Oldu. Okey. Sizde 9 idi Orhan. Orhan. Elini kaldırdın kağızdan görsendim. Yok, yok, yok. Hardan görsendim. Yok, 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 yok. Yok, siz kağızdan gördünüz. Bir ekranda görsendi kağız. Cevabı tapdılar. Dedilər ki, akvaryum, amma belə bir iddia oldu komandadan ki, gördülər sizin mənim əlimdəki kağızdan yazını gördülər. Ona görə də komanda deyir ki, görmüşüksə biz təzən oynamağa hazırıq. Nurkan gəlsin təzdən bura. Çatan kimi karandaş halında olsun. Yarım qapı. Alqışırıq Nurkanı rəydən. Karandaş halında olsun. Alayım da əlim. Nurkan 7 saniyə çəkməyə, 5 saniyə tapmağa dediyim kimi. Baxdıq. 1 2 4 3 4 5 Maşın! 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 Tamamilə doğrudur. Alqışlayırıq. Alın. Beləliklə, ikinci tur bitdi. Bəzə çox tez qaldım. Mən anladım ki, bu turda hesab eyni oldu. 8-8 komanda hesablarına xal yazdı. Alqışlayın özünüzü. Yaxşı nəticədir. Biz nəticə deyil.
Və indi mən çəkirəm, siz tapmalısınız. Həmən tapın ki, hansı sözdür, yaxşı mı? 3-cü tur, bəli. Belə, indi biz 3-cü turdayıq. 3-cü tur çox maraqlı bir oyundur. 3-cü turda əsas adını deyim ki, Paris patladı. Və biz ona həm də çıldaq deyirik, çünki adam burada çıldaq da ola bilər. Əsas odur ki, bu qab sizin yanınızda partlamasın. Kimin yanında bu qab partladısa, o xalı itirmiş sayılır. 3 xaldır. Doğru cavab. Bu nədir? Əlim attım, kağızı çıxartdım, yazılıb tutaq ki, bura balqabaq. O balqabaq sözünü başa salmaq üçün, o sözün özünü demədən, başqa bir sözlərlə sinonim, meyvə tərəvəzdir, yumrudur, yaxşı kətəsi olur, nəsə o sözü tapmağa kömək edin. Tapmayana qədər qab mənim yanımdadır. Komanda mənim bu sözümü tapmadısa, pas deyə bilər ki, mən başqa kağız götürüm. Ta tapana qədər, tapdığı komanda, bu qabı təlirik qarşı iştirakçının qabağına. İndi o oradan kağız götürür, öz komandasına başa salmağa çalışır. Tapana qədər qab buradadır. Nə vaxt partlayacağını bilmirik. Daha çox sözlə başa salaq. Aydındır mı? Aydın. Hazırlıq mı yarışmaya? Alqışlar. Hər doğru cavab 3 xaldır. Alqışlayırıq komandaları. Kim başlayır komandada? Kapitan Pərvanə, gəl bura. Pərvanə, gəl bura. Süpə ayaqlar durur. Rüstəm bura. Beləliklə. Diqqət. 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 Kim başlayır birinci? Xanıma, mən centilmen olaraq. Nə xanım, çərdən özün tək. Beləliklə. Mən. Mövzu bazardır. Nədir? Bazar. Mövzu bazardır. Vaxt. Getdi! Deyil, nə? Bu nədir? Nə oldu? Aha, sakit, sakit. At kağızı, əzib at yerə, oxunmasın. Səbir oxunmasın. Atdıq, buyur, başa sal. Yox, sözlə! Söz. Üstündə şey... Göstərmirik. Üstündə göyərtizə satırlar, nə bilim, iqruşqalar satırlar. Yurlaqqada şey... Hə. Ne bu? Hə, Aysa. Rəf. Bunları üstünə qoyun. Tur, qoyunlar üstündə, göyərtizə qoyunlar üstündə. Sayaq, sonlar. Sayaqlar, göyərtizə qoyunlar üstündə. Paslaya bilərik. Allah sağlasın. Pas, devam edə, başqa söz. Partlayacaq indi. Paltım! Magazinlərdə şey olur, bütün maqqa gedirik, palta tez alırıq. Bilirəm mən deyim. Yox! Aşağı düşürək, aşağı düşür deyimətdə. Nə aşağı düşürək? Ötür qadır, ötür qadır, tez! Davam edirik, bəli dostlarımız. Bəli, Rusların bəxti gətirmədi. Ona vaxt qalmadı, kağızı götürsün, oxusun. Çünki Pərvanə biraz çətinlik çəkdi komandaya başa salmağa. İkinci sözü başa saldı. Eyni fürsət sizdə də ola bilər. Davam edirik. Nurkan, gəl. Gəl bura. Bayaq yarışmaya Pərvanə başladı. Ona görə indi yarışmaya sizin oyunçunuz başlayır. Hazırsan mı? Beləliklə, vaxt getdi. Mövzu dəniz mövzusudur. Buyurun. Ay, tez olsun. Tez, kəmir tez, geri atın o kağıtı. Ayaq, bir ona bax. Baxın, dana. Baxın buraya. Danış da, hə? Danıyan. Həşəlat. Örümçək. Soram, örümçək inir. Tarakan. Nə bıraxır örümçək? Tor. Aysan. Tor, ötür qabı, tez. Tez ol, yürüxan tez elə. Tez də qat otur da partı. Ay Allah, bu öldürdüyü uşaq deyəm. Göstərmirik. Yo, dənizin üstündə gedir. Gəmi dedi də. Götür. Xahiş edəm, göstərmirik. Bak. Sözü deyirik. Yaxın dur, kəmir, yaxın dur. Uzaq durmaq olmaz. Yaxın dur. Yaxın dur. Danış da. Danış. İnsandı dənizdədir. Timo. Nəçi? Balıqçı. Aysa. Balıqçı, ötürdük. Pardon. Olsun da. Olsun, patlasın. Denizin kenarında olun. Nereye yatırır biz? Denizin kenarında. Sahil. Yok. Tek seni.
Haydi sör. Beləliklə. Beləliklə. Beləliklə bu dəfə Nurkan çıxad açsın. Xalı itirən Nurkan. Sən oldun. Xal yazıldı sizin komandanıza. Təbrik edirik. Alqışlayırıq. Bəli, təşəkkürlərimizi bildiririk və orada çox möhtəşəm partlayışlar oldu. Əslində mən də biraz çıldaq oldum. Özümə gəlmək üçün bizim tarlanın bu yay mövsümünün ən seçilmiş meyvələrindən hazırlandığı kompotundan içirəm ki, özümə gəlim, siz də için. Aylar keçir, illər keçir, axın olur. Yazlar gəlir, doğma olur, yaxın olur. Məhəbbətlə ötən ömür ağın olur. Beləliklə, yarışmamız davam edir. Bu dəfə indi yarışa başlayacaq Lalə. Yox, Elməddin. Mən açıq deyim. Bəh, Rustam centilmenini elədi. Uduz fətində patladı. Uduzdu, hə. Ona yığıldı. Özün başda. Olsun. Bir centilmenlik şeyli oldu əlaqəsə. Dayan da, bir dəqiqə. Beləliklə, mövzumuz uşaqdır. Bəli. Başlaya bilərəm. Diqqət. Başla. Elməddin, tez ol. Ağız qoymuyublar. Tez edirəm. Tez edirəm. Tez edirəm. Abi, yəni, bax. Hərəngi biri lan, çizət. Futbol oynuyorum. Top. Bəli, tez. Parta, parta. Tez, tez, tez. Parta. Mane olmuyor. Uşaqlara ən əsas lazım olan. Soska. Azərbaycanca. Ötürdük, ötürdük. Hatta bir açaq. Uşaqları... Kisi oldu, məhdibsən əvvəl hara qoyuruq? Baxca! Etdi! Tez, tez, Lalə, tez! Ay, bala, bunu parçadın! Əsas lazım olan alınan. Nə? Beşik, beşik, parfi, parfi! Uşaq bezi, uşaq bezi! Ötürdük, ötürdük! Hatta bir açaq! Mən, aha! Uşaqlıqda belə sürürük! Etdi! Parçadın! Və buyursun, Orxan bura, Hüsniyə bura. Alqışlar qarşı edirik. Və vacib xaldır. Başla mövzu, mövzu televiziya, TV. Buyur. Tez ol, tez ol. Getdik. Sən yetə. Rahat. Patlamasın. Əlində mikrofon gəyib küsələrdə müsahib alan. Muxbir. Hə, tez ol. Ötürdük. Qabağa çək, Hüsniyə qabağa. Tez o, ha? Tez, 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 tez. Bax da para. Bəli. Her kanalda var, 7-dən 1 saat olur. Ölkədə baş verən hadisələrdən var. Həbərlər. Ötürdük. Qorma. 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 Film, amma bədii deyil, o birisi. Film. Sərabi. Ay, gördün ne elədiniz? Ah, başladılar. Bir dəqiqə. Sən qaç.
İtalyan momentlər. Orxan, əyləş. Bir dəqiqə. Bu məqamda qanunla Hüsniyə sözü dedi. İtələdiyi zaman qab Orxana gəlib çatmadı. Bəli, bəli, bəli. Və qab Hüsniyə itələdiyi zaman əlində üzərində olduğu zaman partladı. Buna çatmadı. Bunu çatdırsaydın oradaydı. Yəni, deyən, orta bir xət var da, bu xətti keçmədi. Bu tərəfdədir. Artıq Orxanın tərəfinə keçmiş olsaydı, tamam. Amma baba burada partladı. Ona görə də hesab eyni oldu. Bravo! 6-6. Və yarışma davam edir. Növbəti 4-cü tur. İndi çox maraqlı bir yarışmamız olacaq. Yarışmamız belədir ki, hər iki komandanın kapitanı qarşı-qarşıya burada dayanacaqlar. Gəl dayanaq. Pərvanə burada. Dəyə, amma centilmenliyə eləmə, başım buracaq. Düz deyil. Dayandıq burada. Digər komandanın üzvləri sırayla burada dayanacaq. Gəldik, dayandıq. Nə edəcək? Hər iki komandanın üzvü sözü oxudu, getdi. Sözü başa salırıq. Sözü tapan insanlar. Ola bilər dalbadal sözlər deyəsiz, hansısa biri doğru olsun. Doğru oldu, ucadan deyirik sözləri ki, biz eşidək. Ucadan tapdıq hansısa bir söz. Top. Gəldik. Tapan kimi hər ikimiz qayıdırıq. Söz tapıldı, başa salan da, sala bilməyən də qayıdır. Gördüm ki, siz sözü başa sala bilmirsiniz, çox uzanır, mən pas deyəcəm. Pas deyəndə yenə qayıdırıq dala. Aydındır mı? Bax, getdi. Anlatırsın. Qabağını dayanırıq. Giremədim pas. Giremeyi be. Ona dinə, mənə yox. Yaxşı göstərdim. Sakit. Gil. Yox, günlə gəlmiş. Günlə gəl, ağlatayım. Danışmaq yoxdur. Say, say, say. Pas, qayıt dur tala. Bax, gəl bura. Bir yerdə bitir, gəlin günələr. Tez, Lalə. Baxdıq, getdik. Tez, tez. Güzgün. Güzgün, doğrudur. Qayıt dur tala. Tez, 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 tez. Simiçka, günə baxan. Günə baxan, doğrudur. Qayıt dur tala. Orxan, bax. Gün. Göz! Göz! Qayıt dur tala! Tez qabağı, tez qabağı! Tez olun da bir nəfər! Gəmi! Gəmi! Tamamilə doğrudur! Sağ ol səni! Kitara! Tamamilə doğrudur! Qayıt dur tala! Tez ol, tez ol! Tez olun, tez olun! Gel, gel, gel! Şükür Allah! Gel! Tamamilə doğrudur! Tez ol, tez ol! Gül! Doğrudur! Nədir? Tez ol, bayaq. Sakit. Güldan. Güldan, doğrudur tamamilə. Nə oldu, mən duacı adı elədilər. Yaxı ol. Hadi. Bax, tamamdır. Güneş, güneş, güneş. Taptı, taptı, taptı. Tor, tor, topru yox. Nə tor, topru yox, mənə də maraq. Vaxt tamamdır. Okey, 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 vaxt tamamdır. Hüseyin yaxınlaşanda belə. Əyləşək. Əyləşək. Vaxt tamamdır, vaxt tamamdır. Liquor store around the corner. The boys say they want some gin and juice, but I really don't wanna. Feels like I had a squeak. I must stay deep, cause talk is cheap. I like Angela, Pamela, Sandra, and Rita. And as I continue, you know they're getting sweeter. So what can I do? Teşekkürler. Beləliklə, bu yarışmada en maraqlı göz sözünü Orxanın göstərməyiydi. Əvvəlli başı yaxınlaşdı. Eynə qabır. Beləliklə, bu yarışmada qara komandası qalib gəldi. 10 xal qara komandada, 8 xal göz komandasına. Biz isə növbəti tura keçək. Beləliklə, dəyərli dostlarımız, çox maraqlı bir yarışma gedir. Yəni, indiyə qədər belə hesabda yaxın olan komandaların yarışı olmamışdı, həqiqətən də. Və indi isə düzünü dey yarışmasıdır. Bu da nədən ibarət? Hər komanda ayrı-ayrıqda oynayacaq və məsələn, mahnılar adını tapmaq lazım olacaq. Amma mahnıları bizim söylədiyimiz ifadələrlə oxuyacaq. Bu ifadələr dır-dır, bir-bir, hu-hu, xor-xor. Yəni, tutaq ki, hansısa bir mahnı çıxıbdır.
Hə, bağa girdim üzümə, tutaq ki seçmişik. Xor-xor ifadəsini oxu. Xor-xor-xor-xor-xor-xor. Belə. Yaxud da dır-dır-dır-dır-dır. Hansı ifadə olacağını siz bu gördüyünüz zərflərdən seçəcəksiniz. Və belədir, komandadan kim istəsə yarışa başlaya bilər. Mahnıları daha çox kim bilir oxumağı? Mən burada, yəni dəymə. Səbir, dur, Hüsniyə, gəlsin göz komandası. Yox, sən hələ gəlmirsən. Sən hələ tələsmə, Lalə. Hələ tələsməsin. Hüsniyə, beləliklə. Mən mahnıları bir-bir sənə göstərəcəm. Bir dətə, xor nədir xor? Əli, o da, hansısa? Mən mahnıları bir-bir sənə göstərəcəyəm. Burada 90 saniyə vaxt veriləcək komandanıza. Zərflərdən birini seç. Yaşad. Hansını seçim? Nə bilim. Kırmızı. Kırmızı zərf seçildi. Açırıq. Görək hansı ifadə... Neyse, yoxdur ki. Var, var, var. Yapışıb. Yapışıb, buna bax, ha. Şöp, əlimə... Dırdır. Dırdırla oxuyacaqsan. Beləliklə, 90 saniyə vaxt bu komanda üçün, göz komandası üçün getdi. Gəl Elmətdin, gəl Elmətdin, tez. Dır. Dır Şıkıdım, gəl üstünə, tez. Kim tabura gəlir? Dır. Bir dəyə ciddidir. Bax, gedir üstünə. Göstərmirik, oxuyuruq. Pas. Yo, gəl bura, gəl bura. Nə? Dır. Dır. Gəl Pərvanə, gəl görə Pərvanə. Ayağın. Bu da müğənnidir. Ne bileyim? Pas. Yüz oxumursan axı. Dır. Gəl görə, gəl, tez. Çox təəssüf, bax tamamdır. Ayda. Hə, yox, bax tamamdır, gəl Elmətdir, gəl. Hə, yox, bax tamamdır, bax tamamdır. Qara komandasından kim başlayır birinci? Buyur, ifadələrdən birini seçək. Yeşil. Sarını seç, özün bax, gör nə doğru deyiləm. Vay, vay. Nə yazılıb ora? Xor-xor. Xor-xor yazılıb. Məşələ yazılıb. Bir dəyək, lalə, bir dəyək. Var, yaxşıdır. Belə ilə xor-xor. 90 saniyə vaxt. Getdi. Getdi. Gecələr, bəyaz gecələr, gəl, gecələr, ax gecələr. Tez ol. Xor. Bəbəyim, gəl, bravo, doğrudur. Xor. Nədir? Xor. Deyiş. Titanik, doğru. Kor. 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 Kor
maraqlısı, ən maraqlısı. Kəbir də əladır. Həm sözlü yerlərini oxuyur, həm də nəqarəti də verir. Həm də proyqrişlərini verir. Əla. Süper. İndi isə... Oho! Altı xalı hesablarına yazdılar. Bravo. Məhəbbəti dur. Dəyərli dostlar, indi çox maraqlı bir turumuz var bizim. Hara gedirsən, aya, hara gedirsən. İndi görək, bu yeni film də sizi haraya aparır, haraya aparır. Bu da maraqlıdır. Və fikir Orxandan, səndən mi gəldi bu fikir? Bu filmin ideyası kimdən gəldi? Filmin ideyası əslində mən, Vüqar, Talib sənari. Vüqar Hüseynovdan Talib Əhmədov yazıb filmi sənari. İkimiz bir yerdə məsləhətləşib eləmişik. Alındı mı istədiyin? İnşallah, onu tam şəxslər deyə bilər, mən nə bilim. Amma yəni, bacardığımı... Müəyyən qədər çalışmışam, yaxşı olsun. Təzə idi də bu obraz sənin üçün, ilk dəfə idi. Dəyərli dostlarımız, indi isə maraqlı bir turdur. O da ki, hara gedirsən, aya hara gedirsən. Komandan kapitanları əyləşirlər sükan arxasında. Və digər komandanın üzvlərinə mən gedəcəyi ünvanı göstərirəm, yeri göstərirəm. Onlar gəlib əyləşən kimi sürücü deyir ki, hara gedirsən, aya hara gedirsən. O insan həmin yeri sözün özünü istifadə etməklə başqa sözlərdən istifadə edərək, etməməklə başqa sözlər istifadə edərək yeri başa salırıq. Tapdıqca komandamıza xal gəlir, hesaba xal yazılacaq. Əsas vacib onu bilmədikdə sürücü desin ki, düş maşından ki, başqası gəlsin. Belə bu yarışa ilk olaraq qoy başlasın sürücü olaraq Pərvanə. Gəl, sən sürücüsən. Diqqət, vaxt, getdi. Tanış. Sən bilik, Maria isən, ay, haraya isən? Mən şeyə gedəcəm, o düz yol, düz yol. Haradadır o? Azadlıqdan aşağıda. Azadlıqdan 28 mar? Yox, yox, ondan öncə. Nəsimi? Yox, ondan öncə, biraz öncə. Nizami? Yox, çox getdin, uzaq, çox getdin. Tək, tək, sicisin, hadi gitsənə. Düş aşağı qalab, şey. O, düşdü. Sürücü düşürmək lazımdır, təsad. Getdik. Haraya isən, ay? Şimala doğru. Laf şimal, laf. Şeyh Qəbələ. Yox, hey, Azərbaycandan qırasda laf şimal. Allah, dinləməsə tapamayacaq. Azərbaycandan qırağa, düş aşağı, özüm oynayacaq. Bax, gedir. Gəl, yaş tapmadı, gəl. Tapmadı. Şimaldir, haradır. O, nə olur, adresi bilmirəm. Getdi, başa sal. Başqa bilmir, yaxşı, bax, gedir, sizdən gedir. Yaxşı! Arda da bilmirsən, arda yerləşir, yox. Ha, nə oldu? Yox, bas. Ay, bunu da bilmir. Haraya etsin? Türkiyədədir. Gedirəm, yox istirahətə gedirəm. Antalya. Yox istirahətə gedirəm. Bodro. Adadır. Adını yazdım. Quş adası. Ay, sağ ol. Quş adası, getdik. Yox, onu deyil mi? Ay, anda söz kalmadı ki orada. Ay, Allah. Ha, haraya etsin, ay, deyil. Onun çizgi filmi de var. Çizgi filmi var. Çizgi filmi var. Büyükler de izleyir. Tommy Jerry. Yok, yok, ondan başka. Tupakati. Yok, bir tane adı var onun. Düş aşağı. Düş. Haa. Haa. Eve alışveriş eləməliyəm. Bazar. Hansı bazar? Şey, Nəsimi bazarı. Yox. 28 mi? Aş yok, düz gelsin. Yaşıl bazar. Ya onun yanında. Onun yanında yok. Öyle yaşıl pazarın yanındaki. Ay bak. Şehir pazarı. Şehir pazarı doğru gitti. Şey. Stop. Vay Allah. Düz deyirsə, sürücü düz seçməmişik. Ya, sürücüyə deməliydin ki, orada oturumda ruşnoyu bıraksın. Beləliklə, 90 saniyə vaxt, hara geysən, hara soruşacaqsən. Getdi. Salam, Nilik. Salam, nətəsin? Hara geyirsə? Biz hara geyirəm, əzbə evdən gedirsən, ha. Mərdəşan. Qalxdın, Mərdəşan, qalxdın körpə işi gəlsən. Dərinə güd. Ay, Əzbəyevdən qalxdın, Mərdəkar düz gəsən, körpünü qalxdın ki, gələsən, nə bunçu? O tərəflər var, ya? Sabunçu. Hə, orada bir dənə, orada bir dənə. Stop, gəldik, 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 davam edirik yeri. Bura bax da, bax da, Lalə. Elə gedirsən, getdik. Getdik, getdik, tez, bax gedir. Hara gəlsən, ha?
istirahətə gedirəm mən. Bodrum. Yox, bilirsiniz necə, ora çox romantik bir yerdir. Maldiv adaları. Yox. Hara yaxındır, hara yaxındır. Tez ol, tez ol. İtaliyadadır, İtaliyadır. İtaliya, Roma. Süresi... Roma, doğrudur, tez, Roma. Sledu işi. Salam verik, mara yersən, ha? Yaxşıyam. Sağ ol, nə var, nə, evdə işdə. Bu aktyorların oxuduğu yer haradır. Zeminin aktyorlarda oxuyur. Bayaqlar olsun, sabahına lağ edin. Konservatoriya. Ay Allah! Mən nə deyim elə? Ay Allah! Düş, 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 düş başına. Düş, düş, düş. Tez ol, tez ol, tez ol. Hədiyə idi bu bonus. Dahi sənətkarın adını olan bax. Dahi sənətkarın adını olan bax. Park. Üzeyir Azbəyv. Yox. Üzeyir Azbəyv. Üzeyir Azbəyv, dayan, Üzeyir Azbəyv dön. Sən də bir ilahinin litvisən. O bax. Bax tamam, çox təəssüf. Dün düz başa salmadı. Əyləşin. İki fal. İki fal. Bir doğru cavab. Bu turda Gökü Göz komandası üstələdi, qalib oldu. Və indi ümumi hesabı biləcək ki, hansı komandanın kapitanı son axırıncı aşırım turunda pulu qazanacaq. Qara komandanın ümumi hesabdakı xalı. 35 xal sizdədir, alqış verir. 32 xal Göz komandasında qalib Qara komandasını və bu yarışmada Ruslan, sən oynayacaqsan. Və o kimi seçəcək, söyləyəcək ki, o kimlə son axırıncı aşırımı keçəcək. Və Ruslan, gəl buram. Son oyunda, axırıncı aşırımda sənsən kapitan olaraq və bu oyunda, son aşırımda sənə kim kömək olsun? Həm öz komandandan, həm digər komandadan seçə bilərik. Hadi, hadi, vaxt gitti ya zaman. Vaxt gedir. Orxan, çox gözəl. Orxan, qırabim. Amma indi bu yarışmadan öncə biz Nurkan və Lalənin ifasını dinləyəcək. Ondan sonra bax, bu son aşırım baş tutacaq. Yeah.
Bəli, dəyərli dostlarımız, biz davam edirik. Axırıncı aşırımdayıq və son yarışmada 50 manat hər doğru cavabı veriləcək və təbii ki, sonunda bu məbləğ yeni ildə xərclənəcək. Əlbəttə ki, yarışmada Ruslandır, köməkçisi də Orxandır və bu arada istəyirəm ki, bizim verilişimizin şəxsi fotoqrafı Rəmzi Mirzəyevə dəyərli təşəkkürlərimizi bildirək. Alqışlayaq, minnətdarıq, çox sağ olsun, təşəkkürlər və oyunumuzun qaydaları belədir. Diqqət, oyunumuzun qaydaları belədir ki, sonda Orxan orada çıxmış məşhur isimləri sənə gördüyü işlə, oxuduğu mahnı ilə, yaxud filmlərdəki rolları ilə başa salmağa çalışacaq və sən o məşhur isimlərin adı və soyadını tam deməlisən. 90 saniyə vaxt var və diqqət, Orxan, ekrana ruslar, sən o tərəfə çönmürsən. Baş üstə. Vaxt getdi. Boşamışam. İcran tamaşası. Nəsibə Zeynalova. Siyavuş Aslan, yox. Bəli, buyur, buyur. Siyavuş Aslan. Təmiz, Siyavuş Aslan, bu cavab doğrudur. Davam edin. Bilməsək pas deyəcəyik. Pas. Opera müğənnisi, bassı da var. Tan, pas, pas, tez ol. Pas. Tez, tez, tez. Muğam oxuyandır, milli qəhrəmanın adını daşır. Milli qəhrəman yox, tarixi bir qəhrəmanımızın adını daşır. Muğam oxuyandır. Belə bir tarixi qəhrəmanımız da var, adları eynidir. Alim Qasımov yox. Alim adında bizim tarixi qəhrəmanımız var. Tarixi qəhrəmanımız. Bilmirik, pas deyək. Ərəblərə qarşı mübarizə aparır. Çatmaq, yox, çatmaq, yox. Yaxşı, pas. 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 Yaxınlarda rəhmətə gedir. Amerikanlıdır, dünyanın ən məşhur popstarıydı. Əvvəl qara dərin olub, sonra ağardım. Michael Jackson. Doğrudur, ötürdük. Orta əsrlər dönəmində pas, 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 əsr. Abi, gözdə də Mona Lisa-nı çəkib. İndiki əsrdən bilirəm. Mona Lisa-nı kim çəkib? Mona Lisa-nı çək. Məşhurdur, adına kino da var idi və s. və ilə xoq. Çox qəşəm başa salır yeri gəmişəm. Çox təəssüf, bax, tamamdır. 100 manatdır, puldur da. Çox təəssüf, bax, tamamdır. Tabii ki. Oynamaqlarına bax. Əslində, Orxan həqiqətən çox gözəl başa salırdı. Elə o, incə sən universitetində başa saldığı kimi salırdı. Həqiqətən də. Çox gözəl başa saldı. Amma nəyək? 2 doğru cavab. Bu isə 100 manat deməkdir. 100 manat. Bura qədər də 250 manatımız vardı. Bu da 100 manat. Oldu 250 manat ümumi hesabda. İndi görək dekabrın 31-nə qədər. Nə qədər məbləq yığılacaq. Kimə deyək ki, bu məbləqin sayı çox olacaq. Hər kəsə təşəkkürlər. Hər iki komandaya təşəkkürlərimizi bildiririk. Burada əsas qalib olan yoxdur. Qalib olan bu pulu qazanan uşaqlardır ki, onlara çox möhtəşəm bir tədbir qurulacaq. Siz də orada iştirak etdiniz, amma canlı olaraq da iştirak edə biləsiniz bu yeni nişənliyində. Və sonda təbii ki, biz medallar tərtib etmişik, onları təqdim edəcəyik. Elə isə bir-bir başlayaq. Gəl, Pərvanə. Sağ olun, təşəkkürlər, sağ olun. Təşəkkürlər. Nurkan gəlsin. Təşəkkürlər. Təşəkkürlər. Elməddi. Təşəkkürlər. Çox sağ ol, minnətdarıq. Hüsniyə. Mən bilirəm, daha vaxt dayanmaq lazımdır. Sən hamını tez yola saldın. Hüsniyənə xüsusilə görüşürəm. Təşəkkürlər. Sağ ol. Davam edirik. Ay, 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 ay. Yaxşıydı, yaxşıydı. Əlaydı, əl oynadınız, pis döyüldü. Neyiniyək? Belədir də, güclü qalib gəlir həmişə. Və... Gəzəldi. Təşəkkürlər. Salamlaşırıq ki, gələn həftə yenə salamlaşaq. Təbii ki, Allah izin versə.
Hələlik görüşmək ümidi ilə. Disko, disko, partizanim.